Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Samux rayonudur. Samux rayonunun deməli institut qəsəbəsində eyni zamanda Aznixi kimi deyilən bir ərazidə iki mərtəbəli binanın ikinci mərtəbəsində deməli bax belə bir mənzil satılır. Burada bir balaca səbir olun, xahiş edirəm. Deməli hal-hazırda bax bu zalını görürsünüz. Zalın uzunluğu 7 metr, eni isə 5 metr, eni isə 4 metrdir. Bax bura deməli bir hissə, bir otaq. İndi isə bax qarşıda 2-nin 2-yə belə bir mini deməli koridor var. Sağda mətbəxdir. Mətbəxin ölçüsü 2-nin 3-ədir. Bax bu cürdür. Qiymətin 33 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, yəni bax bu mənzildə, yəni 2 mərtəbəli binanın 2-ci mərtəbəsində olan 2 otaq, 1 zal olan belə bir mənzildə sənəd çıxarışdır. Konkretini çıxarışdır, yəni onu şəxsən özüm görmüşəm. Yəni onu, o deməkdir ki, deməli, asan xidmətdə alqı-satqa gedən sənəddir. Ancaq mən bildiyimə görə burada belə bir sənəd çox nadir bir hallarda olur. Deməli, bura isə ikinci otaqdır. İkinci otağın ölçüsü 5-in 4-ədir, bax bu cürdür. Bu binanın qarşısında 1 sotdan çox olan torpaq sahəsi bu mənzilə aiddir. Ancaq onu deyim ki, yəni ikinci mərtəbədən bir balaca, bura isə deməli 4-ün 4-ədir. Bax bu cürdür, belə bir mənzildir. Bura həyət evi deyil. 2 mərtəbəli binanın 2-ci mərtəbəsidir. 2 otaq, 1 zaldır. Qiymətin 33 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Dediyim kimi, sənədi konkretini çıxarışdır. Texpasportu var. Burası yenidən mən sizə 2-ci otağı göstərim. Bu, deməli, asfalt yoldan, yəni İmamzadəyə gedən yoldan bu həyət evinə qədər olan məsafə mənə elə gəlir ki, harısa 250-300 metr məsafədir. Ancaq ola bilsin ki, bir balaca az məsafə olsun. Bax, bu qapının deməli, qarşısında mini balqonu var. Açıq tiplidir. Qapısı dəmirdir. Bu deməli 250-300 metr məsafəni mən İmamzada yolundan, yəni mərkəzi yoldan, eyni zamanda 33 nömrəli marşrutun keçdiyi yoldan deməli, bura bu mənzilə qədər olan məsafəni dedim. Bax, burdan vəziyyət necədir? Burada, deməli, podyezdən çıxış deyil. İkinci mərtəbədə bir podyezdən çıxışdır. Ancaq koridor tiplidir. Heç kimi narahat etmədən bu evə daxil olmaq mümkündür. Bax, belə, sizlərə uğurlar.